Mən indi qapımıza girirəm. Hal-hazırda bura bizim evimizdir. 25 noyabr 2020-ci il tarixində işğaldan azad edilən Kəlbəcəl rayonunun sakini vaxtilə didərgin salındığı doğma torpaqlarında öz evlərini tapıb. Bu bizim hamam. Ondan sonra onun böyründə İlyasın kabineti. Dağıdıblar. Burada əldamını söküblər. Taxçıqlar durur. Üst divarı durur. Görsən ikinci taxçı orada durur. Buradan belə damın buxarıyı durur. Ata evimizi buradan söküblər. Ata evimizi. Bax bu görünən ayaq izləri, qariz olan yer ata evinin yeridir. Bu arxadakı xeyirsər mağarıdır. Söküblər yan divarları. Bir də ortasından divar çəkilir. Bu baş tərəfində olan qavqaşlıq yığmaq üçün polkaydı. O polkanı söküb götürüblər, yoxsuz yandırıblar. Vaxtından. Bu mənim adıma tikilən evdir. O vaxt ev tikilir. Mənim adıma ev durur. Evin ortasında çoxlu çör-çöp yığıblar ki yandırsınlar. Yandıra bilməyiblər. Yandıra bilməyiblər. Çıxıb qaçıblar. Oturub çaxırdan içiblər. Bax bu evin qabaq tərəfdən görünüşüdür. Görürsünüz. Evin qabaq tərəfdən görünüşüdür. Bu bizim məhlədir. Bax, buradan bu görürsən bu İsmail Əmgilin evidir yuxarıda. Yandırıblar. Bu İsmail Əmgilin əldamlarıdır. Oradan gəldik belə. İsmail Əmgilin evləridir, söküblər. Məhlədir. Bu aşağı tərəfdəki evlər Məmmədin evidir. Məmmədin evindən o tərəfə Şaplar Əlinin evi durur. Bax bu məhlə. Qədim Adilin evləridir, aşağıda Adilin evi, uçurduqlar, Həsəngilin evində, Həsən bir tərəf üstündə şifir var, yaşayış olub, bu qədim Adilin evidir, beləcənə. Məhlədə otun qalınlığı metrdən uzundur, burada çoxlu arı saxlayıblar, arının altındakı pastavkalardır burada. Ağaçlarımızdır. Alma ağaçları. Qədim Dağgilin evinin arxası. Bizim məhləmiz. Bax, beləcə. Görsən. Bu, buradakı armud ağacıdır. Qoz ağacı. Məşə Məhəmməd Əlinin qoz ağacından gətirir əkilir. Bax, bu İlyasın kabinetinin aşağı hissəsidir. Bu ağaçlardır. Burada armud ağacıdır. Yeşəli altında pisitka qruplar. Yönü ki, yayda oturub burada dincəliflər. Bu, alma ağacıdır. Bu, növbəti qoz ağacıdır. Görünür ki, burada yaşayan adam
imkanlı adam olub. Buraları deyib sonra evin içinə çöp-çöp yığıblar yandırmağa. Yandıra bilmiyiblər, qaçıb gediblər. Burada üzüm əkiblər. Məhəllədə üzüm əkiblər. Biz neçə il burada üzüm bitdiyini bilmirdik. Parnik kimi yuxarını düzəldiblər. Bu bizim evin arxa tərəfidir. Evin arxa tərəfidir. Oradan zabor çəkib gətiriblər bu yana. Bax, yuxarıda bizim tövlə var idi, o tövləni söküblər. Tövləni söküblər. Belə, bu qədər.